qorxunun yarattığı gərginliyi heç bir hiss yaratmır. Qorxunun vurduğu zərbə ki var, daha şiddətlidir. Peyğəmbərimiz buyur, Allah sənə sığınıram qorxudan qorxaq adam. Yersiz qorxular. Elə ki insan ölür, dünyasını dəyişir. Can üstündə olanda mələk nazil olur bəzi insanlara. Bilirsən ilk söz nədir? Tətənəz, Quran ayəsidir. Tətənəzzələ aleyhumul mələikə. Mələk gəlir, ilk sözü budur. La təxaf, qorxma. Yəni, qorxmasa elə bir hər şey əlli oldu da. Qorxu insan hər şeyini inir, əlindən aparır. O bəzi otalar görsən, gedirsən, istirahat edirsən, qəşəyin bir yerdə sənə. Övladından narahatsan, qorxsan, yıxılar eləyərlə. Qorxu ilə istirahat edə bilmirsən. Qorxu oldu, hər şey əlindən çıxır da. Ruhun gərgin, qəşəyli yeməyi qoysan, yenə də qorxu ilə yedə bilmirsən. İlk sözü mələyin budur. İnsan can üstündə olanda, xüsusi insanlara. Allah təxaf, qorxma ya, vəziyyət yaxşıdır. Qəşən yerə girsin. Doğrudan, bəli. Davamda nə deyir? Vələ tahzanı, hüzünlənmə, hüzün bitdi. Qorxu da bitdi, hüzün bitdi. İki şeyə toxunur, fikir verin. Mələk, insan can üstündə olanda, dünyasını dəyişəndə xüsusi insanlara iki şeydir. Qorxma, hüzünlənmə. Ələ innə uliyallah, la xofuna aleyhim. Vəlahum yəhəzən layətdə. Qorxu da yoxdur üzündə. Bu hissi Allah veribsə, müdafiə xarakterlidir qorxu. Allah elə belə yerə verməyib ki, verib ki, qorxasan, pis bir şey eləməyəsən. Qorxasan, özü qoruyasan. Müdafiə xarakteri var qorxunun. Amma həddin aşanda, əndazəsin keçəndə insanı bədbəxt edir. Yersiz qorxular insanı inir. İnsanı gərgin saxlayır. İnsan gərgin onda nə olur? Düşünə bilmir. Düşüncənin qabağını almaqsınızı gərgin saxla, vəziyyət qurtardı getdi. Düşünə bilməyəcək insan. Ona görə tövsiyə olunur, dinimiz deyir ki, övladlarınızı analar, atalar qorxu ilə böyütməyin. Qorxsunlar ha, amma da bundan ibarət olmasın ailədə ki, hər şey qorxudan ibarət olsun. Yəni, qorxa-qorxa dərs olsun. Görsənə, bıçağı istiləndirib qoyub qazın üstündə oxu dərsi. Belə övladı dərs oxutdurmazlar ki. Qorxu ilə uşaq nə dərs oxuyacaq ki? Onun düşüncəsinin qabağı, gərgin insan nə düşünə bilər ki? Ən çox sənin övladın 5 alacaq, onun işim yoxdur. Amma əzbərçi olacaq, düşünməyəcək. Düşünən insandan, əzbərçi insanın fərqi var. Düşünən insan hər situasiyada vəziyyətdən qurtulmağı bacaracaq. Əzbərçi insan düşdüyü hadisədə gözü orada bunu axtaracaq, neyiniyib mən deyim. Hələ orada burada olacaq. Amma özü düşünən insan nəticə çıxarda bilir? Əzbərçi insan hələ həmişə ona buna baxacaq. Düşünən insan ama özü neyəcək? Çətinliyədən çıxa biləcək, qurtula biləcək, vəziyyətdən çıxacaq. Ona görə övladlarımızı bu qədər gərgin ruhiyyə ilə böyütməyək, narahat böyütməyək.